ocağının mərkəzində böyük bir bayraq meydan ucaldardım. Bayrağımı çox yüksəklərə qaldırardım. Qoy hər kəs bilsin ki, bura Azərbaycan torpaqlarıdır. Mən Xocalıda teatr binası inşa edərdim. Bu teatr binasının səhnəsində əsasən Azərbaycanın keçmişindən bəhs edən səhnələrin nümayiş etdirilməsi üçün çalışardım. Mən Xocalı üçün yardım fondu açardım. Xocalının gün-günə çeylənməsi və abadlaşması üçün əlimdən gələn hər bir şey edərdim. Keçmişdə Qarabağda Məclis-i Üns poeziya gecələri təşkil olunurdu. Arzum budur ki, məhz Xocalıda bu gecələr yenidən təşkil olunsun. Zakirin, Natəvanın getdiyi yola hələfləri yenidən işıq salsın. Mən özüm kompüter mühəndisi olmaq istəyirəm. İstərdim ki, Xocalıdakı gənclərə və uşaqlara kompüter elminin sirlərini və bu haqda bildiklərimi təməmaz şəkildə öyrədim. Mən Xocalıda və Qarabağda məhv olmuş bütün meşəlikləri bərpa edərdim və beləliklə o torpaqlara yeni nəfəs olardım. Xocalıya yeni nəfəs olaraq, bir zaman fəryad səsləri ucalan torpaqlardan xoş musiqi sədalarının səsini eşitmək istəyərdim. Məhz buna görə də Xocalıda musiqi məktəbi inşa edərdim. Mən Xocalıda böyük bir muzey inşa etmək istəyərdim və o muzeydə Xocalı soyqırımında şəhid olmuş bütün insanların büstlərini ucaldardım. Qoy gələcək nəsillər bu soyqırımı heç vaxt unutmasınlar. Mən Xocalıda əyləncə mərkəzləri və atraksiyonlar inşa edərdim. Çünki oradakı uşaqların uşaqlıqlarını doya-doya yaşamasını istəyirəm. Mən Xocalıda tarix diyarşünaslıq muzeyi yaratmaq, Xocalının bütün Qarabağın təhrif olunmuş, dağıdılmış memarlıq abilərini bərpa etmək və onları dünyaya tanıtmaq istəyirəm. Mən Xocalıda yeni nəfəs olaraq gözəl strukturlu və müasir dizaynlı binalar tikdirərdim və Xocalı sakinlərinin orada yaşamasını istəyərdim. Mən 1992-ci ildə qanla suvarılmış torpaqları yaşıllıqlarla bəzəmək istəyərdim. Mən dostlarımdan sevgi, müəllimlərimdən qayğı gördüyüm bu Kasp liseyinin Xocalı filialına çağırdım. Tarixən Xocalını Xocalı edən Xocalılar olub və mən ilk öncə ora nəfəs vermək üçün oranın əzəli və əbədi sakinlərinin qaytarılmasını istərdim.